أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا بسم الله الحمد لله والصلاة والسلام على رسول الله وبعد Tövhidin məqsədi adlı dərslərimizə davam edirik və bugün üçüncü dərsimizdir. Allah subhanahu və tealə ixlaslı, bərəkətli və davamiyyətli etsin. Və bugünkü dərsimizin adı Lə iləhə illallah şəhadətinə dəvət və onun təfsiri. Və bu babda müəllif rahimehullah nə demək istəyir? Müəllif rahimehullah burada bizə bəyan etmək istəyir ki, nə vaxt ki kitabın tövhidin vacibliyin, fəzilətin və onun əksinin necə qorxulu bir məsələ olduğunu zikr etdikdən sonra, yəni insan bunları bildikdən sonra bununla kifayətlənməməlidir. Bundan əlavə ona dəvət etməlidir. İkinci mərhələ ona dəvət etməlidir. Tövhidə, tövhid kəlməsi olan Lə iləhə illallah kəlməsinə, şəhadətinə dəvət etməlidir insanları. Birinci, elm özü topladıqdan sonra, necə ki Allah subhanahu və tealə Quran-ı Kerimdə Muhammed surasında buyurur ki Fa'lam annahu la ilaha illa hu fastaghfir li zenbik. Bil ki Allah ondan başqa ibadətə haqqı olan məbud yoxdur və günahların üçün bağışlanma dilə. Və birinci bilməyi buyurdu, əmr etdi, öyrənməyi əmr etdi və ondan sonra dəvəti əmr etdi. Lə iləhə illallah dəvət əmr etdi. Və bu da bu babda ona dəlalət edir ki, insan tövhidi bilməklə kifayətlənməməlidir, əksinə başqalarını da tövhidi öyrətməli və şirk odundan insanları çıxartmalıdır. Allah subhanahu və təala Quran-ı Kərimdə buyurur ki: قل هذه سبيلي أدعو إلى الله على بصيرة أنا ومن اتبعني. محمد صلى الله عليه وسلم خطاب olarak buyurur ki de ey Muhammed, bu benim yolumdur ve ben Allah'ın yoluna elimle davet ederim. Ben ve bana itaat edenlere ve Allah nöqsansız və pakdır, ayənin ardında deyilir və mən müşriklərdən deyiləm. Bu ayədə bizə başa salmaq istəyir ki, Allah subhanahu və tealə insan Allahın yoluna elmlə dəvət eləməli və şirkdən uzaq olduğunu bildirməlidir. Və çünki Lə iləhə illallah kəlməsi elmin başlanğıcında gələn kəlmədir. Elmə hər bir əmələ onunla başlayırlar. Dəvətə onunla başlayırlar. Necə ki Muaz radiyallahu anhunu Rasulullah sallallahu aleyhi ve sellem Yəmənə göndərən vaxtı dedi ki: "Ey Muaz, sən kitab əhlindən olan bir qövmün üzərinə gedirsən və onlara ən birinci öyrətmək istədiyin şey, öyrətməli olduğun şey Lə iləhə illallah kəlməsidir. Və sonra onlar bunda sənə itaat edərlərsə, sonra namaz, sonra itaat edərlərsə, sonra zəkat və bunlar hamısı tədricən gələn şeylərdir. Yəni, birdən-birə insanlara hər şeyi yükləmək olmaz, tədricən və bu tədricin başında da Lə iləhə illallah kəlməsi durur. Və bu da bu babın məqsədidir ki, insan
La ilahe illallah kəlməsinə dəvət etməyə həris olmalıdır. La ilahe illallah kəlməsini bilməklə kifayətlənməməlidir. Və sonraki bab tövhidin təfsiri, tövhidin və la ilahe illallah şəhadətinin təfsiridir. Və bu babda da məqsəd odur ki, yəni bu babda zikr olunan ayətlər və ondan sonra gələn bablar hamısı tövhidin və la ilahe illallah kəlməsinin açıqlamasıdır. Yəni bundan sonra gələnlər tövhidi açıqlayacaq, təfsir edəcək və tövhidə zid olan məsələlərdən danışacaq. Zid olan məsələlərdə təfsilat verəcək, onları bəyan edəcək, kiçik şirk, böyük şirki və onlara aparan yolları şişirtmək və bidətləri bizə başa salacaq. Və burada da bu baba başlayanda da bu ayələrlə başlayır. Allah Subhanahu ve Taala Quran-ı Kerimdə buyurur ki: وَإِذْ قَالَ إِبْرَاهِيمُ لِأَبِيهِ وَقَوْمِهِ إِنَّنِي بَرَاءٌ مِمَّا تَعْبُدُونَ إِلَّا الَّذِي فَطَرَنِي. Bir zaman İbrahim atasına ve kavmine dedi ki, ben sizin ibadet ettiklerinizden uzağım, yalnız beni yaradandan başka. Yani ayede başa salmak istiyor ki, tövhidi açıklamak istiyor ki, müşriklərin ibadət etdiklərindən insan uzaq olmalıdır. Tövhidin mənası budur. Müşriklərin ibadət etdiyi əldə qurma, bütlər və ilahlardan insan özünü uzaq tutmalıdır. Və yalnız Allaha ibadət eləməlidir. Və başqa ayədə Allah Subhanahu ve Teala buyurur ki, İttəxəzu əhbərahum və ruhbənəhum ərbəbən min dunilləh. Onlar abidlərini və alimlərini Allahdan qeyri özlərinə rəb tutarlar. Özlərinə ilah tutarlar. Yəni onların verdiyi sözlərə, onların getirdiyi əmrlərə tabi olarlar, Allahın əmrlərin tabələrini buraxarlar. Onların halal etdiklərini halal, haram etdiklərini haram edərlər. Hətta Allahın haram etdiklərinə xilaf olsa da belə, hətta Allahın halal etdiklərinə xilaf olsa belə. Və bu da insanların Allahdan qeyrisini özlərinə rəb seçməsi, tağut seçməsini göstərir. Və bu da tövhidin açıqlamasıdır ki, insan nə qədər Allahdan qeyrisinə uzaq düşəcəksə, tövhiddən uzaqlaşacaq və şirkə daha yaxın olacaq. Və başqa ayədə Allah Subhanahu ve Teala buyurur ki, وَمِنَ النَّاسِ مَنْ يَتَّخِذُ مِنْ دُونِ اللَّهِ أَنْدَادًا يُحِبُّونَهُمْ كَحُبِّ اللَّهِ. İnsanlardan elləri var ki, Allahdan qeyrisini özlərinə rəb seçərlər, şərik seçərlər. Onları Allahı sevdikləri kimi sevərlər. Və bu da sevginin mərtəbələridir. Yəni insanlar hətta Allahdan daha çox yox, Allahla bərabər başqasını sevsə belə, və bu da tövhidin əksidir. Və bu da şirkin növlərindəndir. Hədisdə gəlir ki, Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, Mən qala la ilahe illallah və kəfəra bima yu'bad min dunillah haruma maluhu və damuhu və hisabuhu alallahi azza və cəll. Kim la ilahe illallah deyərsə və Allahdan qeyrilərinə ibadət olanları inkar edərsə, onun malı da qanı da müsəlmanlara haram olur və onun hesabı Allahın üzərinə düşür. Bu da aşağılamadır ki, insan əgər la ilahe illallahı qəlbi ilə deyərsə, onun başqa əməllərinə görə insanları İslamdan çıxarmaq olmaz.
insanlara İslam'a daxil olmağı La ilahe illallah kəlməsi ilə olur. Və bu da tövhidin açıqlamasıdır. Və bundan sonraki bablarda, gələn bablarda daha da açıqlama verəcək tövhid şirkin növlərindən hansı kiçik şirkdir, böyük şirkdir, hansı haramdır, hansı şirklərə aparan yollardır, onlara zikr edəcək və Subhanakallahumma bihamdik və əşhadu an la ilaha illa ent və əstəğfiruka və etubu ilayk.